Uşaq idi, məhəllədə Sovet qıda. 8-9 yaşım var idi, belə də gezirdim. Bir də gördüm, bir dənə dövlətin oğlu, belə kök uşaqdı. Götürdü, əqablar atdı şişəyə, zibil yeşiklə. Mən gözlədim ki, bu çıxsın, geçsin. Bu gedən kimi cumdum ora. Gördüm, astronoz, hündür daba. Getirdim, onu sildim, təmizlədim, giydim ayağıma. Özüm hələ bir ki, bir anlığa nəsə bir hiss elədim. Avzum hələ bir ki, oyandı orada. Doğulmuşam Bakı şəhərində, 1952-ci ildə, Sovetskıda. Uşaqlığım illəri çox belə ürək qaçan da olmayıb. 7 uşaq olmuşuq, 2 qardaş, 5 bacı. Anam fəhli olub. Çətinliklə bizi böldüb, boya başa çatdırıb. Bizim uşaqlar çox idi, bizim vəziyyətimiz ağır idi. Anam yazıb, məni internatda şeylədi, cəmaatın yanına gəlirdilər. Hər subot vaskəsəni. Biz baxırdıq da uşaqlarla. Kimisə yanına gəlirdilər, kimi yanına yox. Gözümüzəmiş şey oldu. İllər keçdi, oxudum, məktəbi qutardım. Gəldim, 16 nömrəli peşə məktəbi idi. Orada da yığım gedirdi çəkməçi və əqabı üzükən. Daxil oldum o məktəbə. Məktəbdə oxuya bilmədiyimi orada həvəslə oxuyurdum. 3 il yarım oxudum. Əvvəllər çəkabşıqlar var idi. Gəlmişdilər bizim məktəbə. Hər çıx istəyirdi ki, Xəzəyin yaxşı sənətkarları öz müəssisəsində aparsın. 4 nəfər də bizi götürdülər, gətirdilər. Kinoteatr duruş baba. Ömrümdə birinci dəfədir. Düşmüşəm çıxa. Hamısı bizə baxır. Studentlər gəldi. Bizə student deyirdilər. Tam işte biz oxumuşuq axı. Onlar yox. Orada 4-5 dənə yaxşı, çox gözəl sənətkarlar var. Bu sənəti sevmək lazımdır. Buna şeylə baxmaq olmaz. Bu sənət pul üçündür. Bu sənət sən yaxşı işdə, sənin hər şeyin olacaq. Baba, burada ölü gündə olur, divi gündə olur. Axıracan mənəm onunla. O məni yəvi yolda heç vaxt görməyib. Mən indi sizə deyim ki, mən elə vaxt olur ki, bir gün 50 maddə qazanıram, 2 gün 1 maddə qazanmıram, bir vaxt ki, 100 maddə qazanıram. Bu sənət heç vaxtı sənətkarı ac qoymur. Bura cürbəcür insanlar gəlir, evində hadisə olanlar. Mən nə bilim, kimi nəsə, nəsə, sən gələn kimi kilitsən, üzünə gülməlisən. Sən ona bir elə bir təbəssüm göstərməsən ki, o yadından çıxatsın, evdə nəsə olub. Yoxsa ki, gələn kimi... Nə qədər güclü oldun, orada da gerek sakit olasın. Arif usta, selam. Selam, hoş gelmişsin. Hoş buldum, yüzü sen. Sağ ol abi. Dur bir yüzünü göreyim bakayım. Sağ ol, sağ ol. Aksakal, maşallah. Bak burada böyle bir şey var, bunun böyle bir... Vay, vay, vay. Bak bakayım. Nece sen, nece gider işler? Gedir. Abi, çok güzel. Abi, size olan bir məsləhət verin. Buyur. Sen istiyorsan bu olsun, gel teze. He. Bunun şeklini çek. He. 3 gün sonra gel, bak hoşun gelmezse para vermeyeceksin. Nece yani, sen bunun aynısını yapabilir misin? Abi kulak, bu kalır, bak bu kalır. Ha, bu kalır. Ben sana hamısını elirem teze.
əgər istəyirsən, mən postum sən məsləhət verirəm sənə. İstəmirsənsə, bunun özünü yapım sən üçün. Aynen. Nəvəm gəlsə yaxşıdır, balaca nəvəm. O bir şey nə deyir? Suşi, mamaya deyərsən ki, o şəkilləri də, özü də gəlsin, şəkilləri də gəlsin. Üç qızım var, biri Moskvada yaşayır, biri həkimdir, biri də ki, evdar qadın. Allah mənim yoldaşımı da canlı sağ eləsin. Bağışlayın, mən deyəcəm, mən onu qaçırmışam. 45 ildir, bir, üç köpəyə tramvaya minib gedmişik. Həmin o üç köpəklə biz xoşbaxtıq. Adam var ki, Cəli Cəlal, hay huy, bazar, vağzal, mən nə bilim, nələr, nələr. Ancaq bir ay, üç ay yaşayırlar. Bilsən, sevgisini tapa bilməyib. Ağlıma gəmi ki, mən pensiyonərə. Pensiyonər bilsən kimdir? Oturur, domino oynayırlar, səhərdən axşamacan bulvarda, laqıltı vururlar, qeybət eləyirlər. Bizim ona vaxtımız da yoxdur, zat da yoxdur. Biz oturur, öz sənətimiz hələ. Ancaq bu olmasa, mən hesab edin ki, üç gündən sonra mən yox oluram. O, siz şey baxmışsınız da, çalavek amfibiya, sudan çıxan kimi nə olur, balıq kimi. Axı onun daxilində şeydə akulanın xirəşidir. Məndə də daxilimdə əhqabıdır. Mən yox oluram da. Hesab elə ki, əhqabının məsələsi olmazsa tapışsın da, mən yox olum. İnsanın gözəlliyi əhqabdan başlayır. Birinci gözəlliyi kimsə ki, o giydiyin əyinbaş yoxdur. Əyəm əhqabın yaxşıdır dövsə, sənin bütün əyinbaşın heçə dönür. Kimsə ki, bu sağlamlıq üçündür. Faronlar, İgiptlər, həmişə, hələ deyə o bizim çarığımız. Göy, Azərbaycanın çarığı da gönlən olub. Axı, o sağlamlıqdır. Kitayın bıraxdığı şirpatəbi giyib yazıq. Əyaqlarında xəstəlik, üzülsəm sizdən iyi vermək. Mən nə bilək, onlar... Bilmirəm, ona belə 3 manat aldım da, 5 manat aldım da. Siz inanırsınız ki, nə qədər əhqabı gətirirlər də suyunu mal. Deyirəm, sizə qurban olun, buna pul xərcləməyin. Axı, bu, mən səni Allah'da bilmərəm, mən alım onu yalandan, deyim, səni açmışam. Axı, Allah var göydə. Hörmətli dinləyicilər, sizi radio teatrına dəvət edirik. Bax, mənim ən maraqlı müştərim, Allah rəhmət eləsin, Anatoli Banşesko olub. Maraqlı müştərim olub Emin Sabitoğlu. Mənim müştərim olub Oqtay Mixəsimov müəllim. Allah onu da canlı sağ eləsin. Qaya, Arif var idi, o gəlir. Biz həkimik, əqqab həkim. Bizim də yanımıza görsən ki, uşaq da gəlir, böyük də gəlir, dövlətli də gəlir, kasıb da gəlir. Nə o mən? An içmişəm bir əskərlərimizə. Bir qazilərimizə təmənnasız. Alo, bəli Şəfəq qalxosudur. Bəli, Simuza Rəhmədlinin özüdür. Vəziyyət yaxşı deyil, yoldaş qatıb. Səfindən sonra neçə gündə yağış döyəcəyir. 30 ildir əyəqə baxıram, heç kimin düşməni dövrəm. Ömür boyu biz eşitmişik ki, millət arasında da, cəmiyyət arasında həmişə deyir ki, düşməndir əyəqə baxar. Yaxşı. Düşmənlərin içində o kateqoriyə biz də düşürdük. Sonra mən onu aydınlaşdırmaq üçün dedim ki, 30 ildə əyəqə baxıram. Ancaq heç kim düşməni döyürük. Yəni ki, mən özümü aqradit elədim o, nə deyərlər də, düşmənçilikdən ki, biz sənətkarıq.